Salam uşaqlar, yeni mövzu heyvan toxumaları və heyvanların orqanlar sistemi. Uşaqlar, bitkilər kimi heyvanlar da toxuma qruplarından təşkil olunub. Heyvanlar aləmində 4 toxuma qrupuna rast gəlinir. Epiteli toxuması, birləşdirici toxuma, əzələ toxuması və sinir toxuması. Əvvəlcə yada salaq, toxuma nəyə deyilir? Quruluşuna və mənşəyinə görə eyni olan, oxşar funksiya yerinə yetirən hüceyrələr qrupu və hüceyrərası maddələr toxuma adlanır. Orqanizmdə toxumalar birləşərək orqanları yaradır. Deməli, orqanizmdə müəyyən bir yeri olan, bir neçə toxumadan ibarət olan və müəyyən funksiyanı yerinə yetirən bədən hissəsi orqan adlanır. Orqan sözünün mənası Yunancadan tərcümədə silah, alət deməkdir və orqanlar birləşərək orqanlar sistemini yaradır və nəhayət onlar hamısı birlikdə vahid orqanizmi əmələ gətirir. Epiteli toxumasından danışaq. Epiteli toxuması orqanizmi xaricdən əhatə edir. Onun dəridə, dərinin üst qatında çoxqatlı yastı epiteli növünə, vəzilərdə vəzili epiteliyə, tənəffüs yollarında kirpikli epiteliyə rast gəlinir. Bunlarda hüceyrə arası maddə zəif inkişaf edib, azdır, hüceyrələri çoxdur və bir-birinə sıx yerləşir. Birləşdirici toxuma. Heyvan orqanizminin əksər hissəsini birləşdirici toxuma təşkil edir. Birləşdirici toxuma orqanizmin dayaq və müdafiə funksiyasını yerinə yetirir. Birləşdirici toxumanın hüceyrə arası maddəsi çoxdur və yaxşı inkişaf edib. Onun müxtəlif funksiya yerinə yetirən müxtəlif növləri var. Lifli birləşdirici toxuma, pi toxuması, qığırdaq toxuması, qan toxuması birləşdirici toxumanın müxtəlif növləridir. Əzələ toxuması. Əzələ toxuması əzələ hüceyrəsindən təşkil olunub. Əzələ hüceyrəsi yığılma qabiliyyətinə malikdir və bunun nəticəsində heyvanlar hərəkət edir, qan damarlarda axır. Sinir toxuması. Sinir toxuması sinir hüceyrələrindən təşkil olunub. Sinir hüceyrələri oyanma, yəni qıcığı qəbul etmə və onu ötürmə funksiyasına malikdir. Sinir toxuması sinir sistemini təşkil edir. Sinir sisteminin tənzimi nəticəsində orqanizm vəhdət kimi işləyir. Biz dedik ki, müxtəlif orqanlar birləşir və müəyyən funksiyanı yerinə yetirməkdən ötəri orqanlar sistemini yaradır. Orqanlar sisteminə sümük və əzələ sistemi aiddir. Sümük sistemi insanın skeletini təşkil edir, orqanizmin dayağını təşkil edir, eyni zamanda daxili orqanları qoruyur. Əzəllərlə birlikdə orqanizmin hərəkətini təmin edir. Həzm sistemi. Orqanizm daim xaricdən qida maddələri qəbul edir və həzm vəzləri sayəsində bu qida maddələri parçalanır, orqanizm tərəfindən mənimsənilir. Bu, həzm sistemi sayəsində mümkün olur. Tənəffüs sistemi. Orqanizmdə qazlar mübadiləsi tənəffüs sistemi sayəsində baş verir və orqanizmin yaşadığı mühitdən asılı olaraq müxtəlif tənəffüs sistemi formalaşır. Ağciyərlər və traxeyalar atmosfer oksigeni ilə, qəlsəmələr isə sudakı oksigenlə tənəffüsə uyğunlaşır. Qan damar sistemi. Həşəratlardan başqa əksər canlıların qanı, oksigeni və qida maddələri bədənin bütün hüceyrələrinə çatdırır. Əksər canlılarda qan damar sistemi ürəkdən, damarlardan və onların içərisində axan qandan ibarətdir. Eyni zamanda qan damar sistemi ifrazat məhsullarını da orqanizmlə kənarlaşdıra bilir. Cinsiyyət sistemi. Orqanizmin özünə oxşar nəsil törətməsi məhz cinsiyyət sistemi sayəsində baş verir. Cinsiyyət vəzlərində cinsi hüceyrələr yaranır, dişi və erkək cinsi hüceyrələrin birləşməsindən yeni orqanizm başlanğıc götürür. Sinir və endokrin sistem. Orqanizmin bütün orqanlarının qarşılıqlı fəaliyyətini təmin edən məhz sinir və endokrin sistemdir. Eyni zamanda sinir sistemi heyvanların xarici mühitlə əlaqəsini təmin edir. Endokrin sistem hormon, yəni xüsusi fəal bioloji maddələr hazırlayan vəzlərdən ibarətdir. Onlar da orqanizmin işinə birbaşa təsir göstərir. İfrazat sistemi. Əksər orqanizmlərdə yaranan mübadilə məhsulları ifrazat orqanları vasitəsilə bədəndən kənarlaşdırılır. Bu onurğasızlarda xüsusi şaxələnmiş borucuqlardır, onurğalılarda isə bir cüt böyrəkdən, cüt sidik axarlarından, tək sidik kisəsindən və sidik kanalından ibarətdir. Beləliklə, uşaqlar, orqanizmin tam fəaliyyəti üçün bütün bu orqanlar birgə uzlaşmış əlaqə qurmalıdır. Gəlin indi bir neçə tapşırığa baxaq. Uşaqlar görəsən hansı canlılar haqqında danışırlar? Yalançı ayaqların köməyi ilə hərəkət edən bir hüceyrəli orqanizmdir.
Cəmilə amöb haqqında məlumat verir. Koloniya halında yaşayan canlı çoxlu sayda qamçılı hüceyrələrdən ibarətdir. İlqar bizə Volvox haqqında məlumat verir. Bədən forması ayaqqabı içliyinə bənziyir. Onu xaricdən örtən çoxsaylı kirpiçiklərlə hərəkət edir. Gülər infüzor təliyi haqqında məlumat verir. Formalaşmış nüvəsi olmayan bir hüceyrəli canlı prokaryotlara aiddir. Azər isə bakteriya haqqında danışır. Lövhədəki şəkillərə şagirdlərin cavabını uyğunlaşdırın. Gülərin fikrincə ağciyərlərlə pişik tənəffüs edir. Azərin fikrincə traxeyalarla uğur böcəyi, yəni həşəratlar tənəffüs edir. İlqarın fikrincə qəlsəmələrlə balıq tənəffüs edir və onlar öz fikirlərində haqlıdırlar. Uşaqlar, yeni mövzuları öyrənirsiniz, çalışmaları yerinə yetirirsiniz, mütləq gigiyenik qaydalara əməl edirsiniz. Vətən üçün sağlam olun. Hello, dear friends. Welcome to our English lesson. I hope you are all fine. And I'm sure you follow our lessons regularly. If you are ready, children, please sit closer, open your books, and let's start to learn interesting and at the same time different things. Today's lesson is Lesson 1. How can you learn English? From Unit 3, Learning English. Keywords. These are our new words. To follow, go or come after a person or thing preceding ahead, move or travel behind. Topic. A matter dealt with a text or conversation, a subject. Nowadays, at the present time, in contrast with the past. Job. A paid position of regular employment. Different, not the same as another or each other, unlike in nature, form or quality. To think, have a particular opinion, belief or idea about someone or something. Dictionary, a book or electronic resource that lists the words of a language. Especially it can be in alphabetic order and give their meaning or give the equivalent words in a different language, often also providing information about pronunciation, origin and usage. Foreign, strange and unfamiliar. Language is a system of communication used by a particular country or community. Abroad, in or to a foreign country or countries. Dear friends, try to use these new words in your own sentences. Try to use different types of sentences and also the tenses that we have already learned. English. English is an official language in 83 countries and is widely spoken in 55 other countries. About 900 million people speak this language. This is a language of communication. This is an international language. In France, in Italy, in Azerbaijan, in Russia, in Turkey, in any other different countries, people learn this language as a foreign language. It is the language of the computer and computer devices, also the language of the internet. So, by means of this language, we can make friends and communicate with them in order to improve our language skills. Also, in many countries, English is taught as a second foreign language. Students gain much information about this language. It is time to learn English. 10 reasons to study English. Most commonly spoken language of the world increases the chances of getting a good paying job, official language of 53 countries, first language of 400 million people around the world, language of the media industry, language of the internet,
Based on a simple alphabet that is easy to learn. You know, English is based on the Latin alphabet. Gives a lot of satisfaction to learn the language. A variety of school courses are taught in English. Learn from other cultures through the language. So we have so many reasons to learn English to improve our language skills. Why do a lot of people all over the world learn English? English is a world computer language. It is the main language of business, sports, science, culture, history also. It is one of the richest languages. More than 750 million people all over the world use this language. Five habits you need to develop to be fluent in English. Speaking habit, listening habit, reading habit, writing habit, and think in English. If you gain these four habits, you will improve your English. Also, you will be able to understand when you speak to a foreigner. Where do I study English? At school, at special English courses, traveling abroad. You know, traveling is also important about learning foreign languages. Living in the English-speaking country for a month, at least a month. Communicating with native speakers is also important when you communicate with a native speaker. It helps you to develop and it improves your listening and speaking habits. With the help of internet, of course, the best source of learning English is the internet. Learn English. Pay attention, children. Vocabulary, grammar, reading, writing, speaking, watching, pronouncing, and idioms. So, if you improve all these mentioned things, your English will be perfect. English language learning. Basics, skills, and success. Let's pay attention, children. Basic pronunciation. Pronunciation, learn this first because English pronunciation is not phonetic and you can easily learn words with incorrect pronunciation. Vocabulary, learn the words you need to know with the correct pronunciation. Grammar. Grammar is like the foundation of the house. The stronger the foundation, the better the house. Grammar is the foundation of language. Practice. Practice makes perfect. Let's continue with skills. You know, we have four skills: listening, speaking, reading, and writing skills. Listening skills. The first thing you did to learn your own language was to listen someone who are around you. So, listening is very important. Speaking, the next thing you did as a child was speaking. So, after listening, you began speaking. Reading. Reading will help you see how English is formed. Writing will help you to perfect your English. Writing is very important. Academic writing means to write everything correctly according to the grammar rules, and we don't use any short forms. We use all words in long forms. Success, motivation. The more motivation you have, the faster you will learn. Time. The longer you spend learning, the more you will learn. Quality. Quality is very important. Learn correctly the first time. Use your time correctly. So, 30 minutes per day is better than 3 or 5 hours per week. Everyday expressions. I think, I don't think. You can begin your sentences with these two expressions. I think, for example, I think Amin is a smart boy, or I don't think they are useful. Everyday expressions. These expressions belong to the classroom. You know, children often ask this question, what page are we on? Yes, we are on the page number 37, for example. Sorry, I can't hear CD.
Your answer will be CD is broken, for example. Can I have the dictionary, please? Your answer should be here you are. Yes, of course, please. Dear friends, try to use these everyday expressions in your daily conversations. Dear friends, I want to read this text for you, and after this we will do exercise according to this text. Here is a story of a Frenchman who traveled in the United States. One day in a restaurant, he wanted to order some mushrooms. As he didn't know English, he asked the waiter for a pencil and a piece of paper. He drew a picture of a mushroom, but his drawing wasn't very good. Waiter looked at his drawing and went away. After some minutes, he returned with a large umbrella. Let's find true ending to this sentence. A Frenchman's problem is... What is his problem, dear friends? A Frenchman's problem is... Yes, of course, his problem is language. Choose true or false. The story is about the language of the United States. Yes, it's true. The story is about a Frenchman's traveling. Yes, it's also true. He knew English well. No, it's false. It is false because he didn't know English. He wanted to order mushrooms in the restaurant. Yes, it's true. And the last one, the waiter brought him some mushrooms. Really? No, of course. The waiter brought him an umbrella because this Frenchman didn't know English well. We continue with open-ended questions. You know, cannot be answered with simple yes or no. Begin with words and phrases such as why, what, when, how, tell me, explain to me. Who? Who did you see the movie with? What? What was a favorite part of the movie? Where did you go to see the movie? How? How was the movie? When? When did you see the movie? So, if the question sentences begin with who, where, how, what, and etc., so they are open-ended questions. Complete with where, when, who, what, how, and which. Cooks dinner every day. Correct is who. Who cooks dinner every day? Much does it cost? Be attentive, children, please help me. How much does it cost? How much does it cost? Do you feel now? How do you feel now? Well, thanks. Time does class begin? What? Time does class begin? Does the shop open in the morning? When does the shop open in the morning? Photo do you like best, this or that? Of course, if we have these kind of words like this or that, if we have choice in the sentence, we should write which. Which photo do you like best, this or that? Other languages do you speak? What other languages do you speak? Often do you go to the movies? Yes, children, correct answer is how often do you go to the movies? Do you live? Where do you live? Long does it take to drive home? Yes, of course. How long does it take to drive home? Great job, children. Thanks. Assignment. Write a paragraph on the topic, how do you learn English at school? Try to use your own experience with your own words. I hope this lesson was interesting and useful for you. I have already completed my today's lesson, but there is one thing that I should mention again.
The risk of coronavirus is growing day by day and we should follow these simple rules. Use mask, keep a distance, don't touch your face when you are out, clean the surfaces, cover your mouth when you cough or sneeze, wash your hands regularly, eat healthy food, stay at home and be healthy. Please, children, take care of yourself and your family members. And see you next lesson. Bye! Salam, əziz şagirdlər. Bizim coğrafiyadan bugünkü dərsimiz insanların təsərrüfat fəaliyyəti, istehsal və istihlak olacaq. Gördüyünüz kimi, sizin dərsliyinizdə olan şəkillər burada göstərilmişdir. Şəkillərə diqqət edək. Birinci şəkildə sizin də bildiyiniz kimi ibtidai insanların təsərrüfat fəaliyyəti, yəni ibtidai insanlar heyvan ovlamaqla, yığıcılıq etməklə məşğul olurdular. Nə üçün? Qidaya və geyimə olan tələbatlarını ödəmək üçün. Növbəti şəkildə artıq onlar heyvanları əhilləşdirməyə başlayıblar və bu zaman heyvandarlıq inkişaf etməyə başladı. Üçüncü şəkildə görürsünüz ki, artıq insanlar sənətkarlıqla məşğul olmağa başladılar. Dördüncü şəkildə isə zavodlarda avtomobil istehsal olunmasının şəkli göstərilib. Bəs növbəti şəkli necə təsəvvür edirsiniz, əziz şagirdlər? Yəqin, siz də belə düşündünüz ki, növbəti şəkildə aerokosmik şəkillər və yaxud müasir texnologiyaların şəkli ola bilər. Bəs nə üçün insanların təsərrüfat fəaliyyəti və həyat dərsi tarix boyu dəyişmişdir? Yəni, bu təsərrüfat fəaliyyətinin dəyişməsinə səbəb olan nədir? Bəli, əziz şagirdlər, mən düşünürəm ki, siz də belə cavab verdiniz. Əlbəttə ki, elmin inkişafı. Dərsliyinizdə verilmiş fəaliyyət tapışılığı ilə tanış olaq. Görürsünüz, kişi söyləyir, görürsənmi necə ov etmişəm? Qadın söyləyir, görürsənmi nə qədər toplamışam? Siz bu mövzu ilə tarix dərsindən də tanışsınız. Yəni, kişilər ov edirdilər, qadınlar isə bitki kökləri toplayırdılar. Qədim insanlar geyim və ərzağı bu yolla əldə edirdilər. Yəni, ovlanan heyvanların əti yeyilirdi, toplanan bitkilər yeyilirdi. Bəs geyimi necə əldə edirdilər? Bəli, doğrudur, əziz şagirdlər. Onlar heyvan dərilərini geyim kimi istifadə edirdilər. Kişi və qadın əməyi zaman ərzində necə dəyişmişdir? Bəli, siz də bu suallara belə cavab verə bilərsiniz ki, hal-hazırda qadın və kişi əməyi müxtəlif deyil. Yəni, eyni işləri həm qadın, həm də kişi görə bilər. Zaman-zaman bu dəyişmişdir. İstehsal sözünün mənası nədir ümumiyyətlə? İstehsal prosesi niyə meydana gəldi? Biz bu sualların cavablarını tapmağa çalışacağıq. İstehsal prosesi nəticəsində iqtisadiyyat termini meydana gəldi. İqtisadiyyat sözünün mənası ümumiyyətlə ev təsərrüfatı deməkdir, ekonomik sözündən götürülüb. Mənimsəmə iqtisadiyyatı və istehsal iqtisadiyyatı görürsüz və keçid mərhələsi. Yəni, insanlar dövr ərzində mənimsəmə iqtisadiyyatına, istehsal iqtisadiyyatına keçdilər. Tarixçilərin fikrinə görə, qədim insanlar əsasən məskunlaşmışdılar harada? Nil çayı vadisi, Böyük Çin düzənliyi və Mesopotamiya ovalığı. İnsanlar geyim və qidaya artan tələbatını ödəmək üçün istehsal etməyi öyrəndilər. Bu, istehsal iqtisadiyyatı adlanır. Əkinçilik və heyvandarlığın inkişafı isə toxa, bel, kötan və digər alətlərin hazırlanmasını tələb edirdi və beləliklə, sadə əmək alətlərindən fərqli olan mürəkkəb əmək alətləri hazırlanmağa başladı. Bu isə sənayenin inkişafına səbəb oldu. Deməli, uşaqlar, biz bugünkü dərsimizdə mənimsəmə iqtisadiyyatı, istehsal iqtisadiyyatı, sənaye, əkinçilik və heyvandarlıqla tanış olduq. Deməli, ilk əmək bölgüsü elə
əkinçilik yarananda meydana gəlmişdi. Bu necə baş verdi? Demək, təsadüfən bir toxum torpağa düşür, cücərməyə başlayır. Bununla insanlar gördülər ki, becərmək mümkündür. Bəs sual oluna bilər ki, bu tələbat nədən yarandı? Çünki insanlar heyvanları ovladıqca artıq heyvanların sayı azalırdı. Ona görə onlar başqa yerə köçməli olurdular. Sonradan düşündülər ki, heyvanları əhilləşdirsinlər, çoxaltsınlar və ondan rahat şəkildə istifadə edə bilsinlər. Sizin dərsliyinizdə belə bir tapşırıq göstərilib. Tapşırığa əsasən, geyim mənimsəmə iqtisadiyyatında necə əldə olunurdu? İstehsal iqtisadiyyatında necə əldə olunur? Cavab verə bilərik, bəli. Dərsimizdə də olduğu kimi bu fikir səsləndi ki, mənimsəmə iqtisadiyyatında geyim heyvan dərilərindən istifadə olunurdu. Sadəcə heyvanların dərisini insanlar geyinirdilər, amma istehsal iqtisadiyyatında da bu belədir. Sadəcə fərqi ondan ibarətdir ki, istehsal iqtisadiyyatında həmin dərilər istehsal olunur demək, müxtəlif fabriklərdə və ondan sonra insanlar ondan geyim kimi istifadə edirlər. Qida mənimsəmə iqtisadiyyatında necə əldə olunurdu? Sadəcə təbiəti mənimsəməklə, bəs istehsal iqtisadiyyatında indi isə təbiətdə olan maddi nemətlərdən istifadə edilərək daha çox sayılı məhsullar hazırlanır və biz bunu əldə edirik. Nə öyrəndiniz tapşırığında? Açar sözləri biz lazım olan yerlərə əlavə etməliyik və beləliklə əziz şagirdlər birlikdə oxuya bilərik. Qədim insanlar qidaya və geyimə olan tələbatlarını nə qoyuruq yerinə? Yığıcılıq və ovçuluq ilə əldə edirdilər. Zaman keçdikcə nə inkişaf etmişdir? Bəli, əkinçilik və heyvandarlıq. İnsanların hansı iqtisadiyyatdan hansı iqtisadiyyata? Əlbəttə ki, mənimsəmə iqtisadiyyatından istehsal iqtisadiyyatına keçməsi istehsalın inkişafı ilə bağlıdır. Əmək alətlərinin hazırlanması isə sənətkarlıq və sənayenin inkişafına təkan verdi. Gördüyünüz tapşırıqda sözlər belə işlənməli idi. Növbəti dərsimiz istehsal və istehlakdır. İstehsal prosesi və istehlak nədir? Baxaq şəkilə əvvəlcə, fotoşəkillər arasında əlaqəni tapaq. Onlardan hansı istehsalı, hansı isə istehlakı əks etdirir? Mən düşündüm ki, siz də rahatlıqla cavab verə bildiniz ki, birinci şəkil istehsalı, yəni burada avtomobillər istehsal olunur. İkinci şəkildə isə artıq avtomobillər satışa çıxarılıb, demək, onlar insanlar tərəfindən istehlak olunacaq. Avtomobil istehsalında hansı təbii sərvətlərdən daha çox istifadə olunur? Əlbəttə, doğrudur, müxtəlif metallardan. Avtomobillərin istifadəsi bəs hansı problemləri yaradır? Yadınıza gəlirsə, əziz şagirdlər, bundan əvvəlki dərsimizi yadınıza sala bilərsiniz. Böyük şəhərlərin problemləri orada avtomobillər də bu problemlərdən birini yaradırdı. İstehsal prosesindən biz danışdıq əvvəlki dərsimizdə ki, qədim insanlar başladılar hər hansı bir məhsulu yaratmağa. Bu, istehsal prosesi idi. Görək, istehsal prosesi üçün nələr lazımdır? İstehsal prosesini həyata keçirmək üçün xam mal lazımdır. Xam mal istehsal prosesində məhsula çevrilir və həmin məhsul istehlak olunur. Deməli, bu üç termin bir-biri ilə qarşılıqlı əlaqədədir. Xam mal, istehsal və istehlak. Gəlin, buradakı şəkillərə diqqət yetirək. Göstərilib Avropada otlaqlar, ikinci şəkildə göstərilib pendir istehsalı Hollandiyada, üçüncü şəkildə göstərilib süd məhsulları satışda. Görək, bunların hansı xam mal, hansı istehsal, hansı isə istehlakdır. Birinci, heyvanlar göstərilib, onlardan süd əldə olunur, süd xam maldır. O, zavodda pendirə çevrilir, demək, süd istehsal olunaraq pendirə çevrilir və üçüncü şəkildə isə artıq hazır məhsullar satışa çıxarılıb və həmin satışa çıxarılan məhsullar insanlar tərəfindən alınır, əldə olunur, istifadə olunur. Bu isə istehlak prosesidir. Növbəti şəkil almaz mədəni göstərilib Rusiyada. Burada
almaz çıxarılır. İkinci də zərgərlik zavodu göstərilib Belçikada. Demək ki, almazdan zərgərlik zavodunda müxtəlif qızıl əşyalar hazırlayırlar. Bu artıq istehsal prosesidir zavodda baş verənlər. Və növbəti şəkildə isə mağazalarda onun satışını görürsüz. Bu isə istehlak prosesidir. Demək, xam malın məhsula çevrilməsi üçün istehsal prosesinə nə lazımdır? Məhsul istehsalı üçün əlbəttə ki, avadanlıq və insan resursları lazımdır. Ümumiyyətlə, istehsal prosesi iki yerə bölünür. İstehsal və qeyri-istehsal. Biz bunu başqa sözlə istehsala maddi istehsal, qeyri-istehsala isə qeyri-maddi istehsal deyə bilərik. Bu şəkildə ifadə etsək, əziz şagirdlər, siz daha aydın başa düşmüş olarsınız. Maddi istehsal nə üçün deyirik? Misal göstərə bilərik. Sənaye, kənd təsərrüfatı və s. sahələr maddi istehsal sahələridir. Çünki orada əldə olunan məhsullardan gəlir əldə olunur. Məsələn, avtomobil zavodda istehsal olunur, sonra avtomobil satılır və gəlir əldə edilir. Gəlir əldə edilən sahələr hansı ki, onlar maddi istehsaldır, yəni istehsal. Qeyri-maddi istehsalı isə, yəni qeyri-istehsal, səhiyyə, təhsil, idman, incəsənət. Bunlardan hazır məhsul kimi gəlir əldə edilmir. İstehsaldan əldə olunan gəlirlər qeyri-istehsala yönəldilir. Yəni, istehsal prosesi nə qədər yaxşı inkişaf edərsə, qeyri-istehsal sahələrinə ayrılan vəsaitin miqdarı çox olacaq. İnkişaf etmiş ölkələrdə necədir? İnkişaf etmiş ölkələrdə əsasən əhalinin çox hissəsi qeyri-istehsalda çalışır. İnkişafda olan ölkələrdə isə daha çox istehsal prosesində. Səbəb nədir, əziz şagirdlər? Səbəb ondan ibarətdir ki, inkişaf etmiş ölkələrdə texnika, texnologiya, elm daha sürətlə inkişaf edir və onlar canlı qüvvələri daha çox texnika ilə əvəz edirlər. Sizin dərsliyinizdə belə bir tapşırıq var. Və biz o tapşırığı yerinə yetirməliyik ki, görək bu mütəxəssislər hansılar istehsal, hansılar isə qeyri-istehsal prosesinə aiddir. Burada mən sizə göstərmişəm, istehsala aid olanlar hansılardır? Aqronom, metallurq, çilingər, geoloq. Qeyri-istehsala isə dizayner, menecer, baytar, sinoptik, auditor, həkim. Əziz şagirdlər, əgər bu mütəxəssislərdən hansısa sizə məlum deyilsə, siz bu mütəxəssislərin kim olduqlarını izahlı lüğətinizdən araşdırıb əldə edə bilərsiniz. Təklif edirəm ki, dərsdən sonra səhifə 41-də olan tapşırığı yerinə yetirəsiniz. Sizin üçün nümunə göstərilib, həmin nümunəyə əsasən siz başqa istehsal prosesini burada əks etdirə bilərsiniz. Əziz uşaqlar, sonda diqqətinizə çatdırmaq istəyirəm ki, şəxsi gigiyena qaydalarına əməl etməyi, maska taxmağı, məsafə saxlamağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü mövzumuz təkrar, ilkin qiymətləndirmənin təyin edilməsi, parametr, görünüş. Təkrar. Koordinat sistemi nə üçün lazımdır? İki xəttdən ibarət sistem necə adlanır? Biz sizinlə öyrəndik ki, koordinat sistemi spraytin səhnədəki vəziyyətini təyin etməyə kömək edir. Koordinat sistemi iki xəttin X və Y oxlarının kəsişməsi ilə əmələ gəlir. İki nöqtənin koordinatlarını təyin edin. Mavi nöqtə, qırmızı nöqtə. Biz bildik ki, X oxunun sağ tərəfi müsbət, sol tərəfi mənfi, Y oxunun yuxarı tərəfi müsbət, aşağı tərəfi isə mənfidir. Mavi nöqtəni biz qeyd edən zaman ilk öncə X oxunun koordinatlarını qeyd edəcəyik, sonra isə Y oxunun. Mavi nöqtə mənfi 2, müsbət 3, qırmızı nöqtə müsbət 2, mənfi 2. Skripti işə salındıqdan sonra pişik spraytı harada olacaq? Biz burdan görürük ki, yaşıl bayrağa kliklənəndə pişik spraytı
X-i 50, Y-i mənfi 100 koordinatlarına keçid aldım. İlkin qiymətləndirmənin təyin edilməsi. Layihənin necə işlədiyinə baxaq. İndi isə layihəni yenidən işə salaq. Cizgi filmində sizcə hər şey qaydasındadır? Əlbəttə ki, xeyr. Cizgi filmi istədiyimiz kimi görünmür. Sizcə buna səbəb nə ola bilər? Sprite ilkin koordinatlarına qayıtmadı. Bunu necə düzəltmək olar? Cizgi filmi işə salınmadan raket sprite-ının geri qayıtması lazımdır. Sprite-ı əl ilə geri qaytara bilərik. Bəs əgər cizgi filmini müəllif yox, raketin harada dayanmalı olduğunu bilməyən hər kimsə izləyərsə, bəlkə başqa bir üsul var. Əlbəttə ki, başqa bir üsulumuz var. Bugün biz sizinlə bunu necə edəcəyimizi öyrənəcəyik. İlkin qiymətləndirmənin təyin edilməsi, layihənin hər dəfə işə salınan zaman onun eyni cür işləməsi üçün skriptə əmrlərin əlavə edilməsidir. 1. İlkin qiymətləri təyin etdik. 2. Skripti işə saldıq. 3. Skriptin işinin sonu. İlkin qiymətləri təyin etmədən cizgi filminin skriptinə baxaq. Cizgi filmi yaşıl bayraqla işə salırıq. Raket sprite bir neçə cümlə deyir. Raket sprite uçub gedir. Koordinatları olan nöqtəyə yerləşir. X-i mənfi 55, Y-i müsbət 100. Raketi təkrar işə salan zaman görünür ki, sprite artıq koordinatları olan nöqtədə dayanıb. Mənfi 55, müsbət 100. Lakin onu geri qaytarmaq, yerə indirmək lazımdır. Raketi işə salan zaman səhnədə olan yerdə dayanması üçün skripti necə dəyişmək olar? Skriptin əvvəlinə keç, x, y əmrini əlavə edək və raketin sprite-ının başlanğıc koordinatlarını qeyd edək. Bunun üçün biz raket sprite-ını pişiyin köməyi ilə ilkin qiymətlərinə keçiririk. Sprite-ın parametrlərində raketin koordinatlarına baxırıq. Bu məlumatları əmrə yazırıq. Biz buradan gördük ki, keç x-i mənfi 55, y-i mənfi 80. Skriptin əvvəlindəki keç x-y əmri sprite-ı ilkin koordinatlarına qaytarır. İlkin qiymətlər yalnız sprite səhnədə hərəkət edən zaman təyin etmək lazımdır. Xeyr, layihədə daha nə dəyişdirilə bilər? Gəlin sizinlə birlikdə baxaq. Layihədə sprite-ın görünməsi, sprite-ın mövqeyi, ölçüsü, libası, istiqaməti, dönmə tərzi və fon dəyişdirilə bilər. İlkin qiymətlərin nə zaman təyin olunduğunu necə müəyyən etmək olar? Sprite-ın görünüşünün dəyişməsi, onun yer dəyişməsi və fonunun dəyişməsi zamanı biz sprite-a ilkin qiymətlər təyin edirik. Tapşırıq 1. Skriptə baxın və ilkin qiymətləri təyin edin. Biz buradan görürük ki, yaşıl bayrağa kliklənən zaman pişik sprite-ı 1 saniyə x-i 86, y-i mənfi 107 nöqtəsinə üzəcək və biz buna ilkin qiymətləndirmə təyin etməliyik. Pişik sprite-ının ilkin koordinatların mənfi 158, mənfi 122. Yaşıl bayrağa kliklənəndə biz ilkin qiymətləri təyin etdik. Tapşırıq 2. Skriptə baxın və ilkin qiymətləri təyin edirin. Burada 2 sprite-ın dialog qurduğunu görürük. Bu halda ilkin qiymətləri təyin etmək lazım deyil. Çünki təkrar işə salma zamanı skript eyni qaydada işləyəcək. Tapşırıq 3. Skriptə baxın və ilkin qiymətləri təyin edin. Diqqət edin ki, təkrar işə salma zamanı maşın arxaya doğru hərəkət edir. Bu halda ilkin qiymətləri yalnız maşının sol-sağ dönmə tərzi üçün təyin etmək lazımdır ki, arxaya getməsin. Koordinatlar üçün ilkin qiymətləri isə artıq skriptdə yazılıb. Dön əmrini sona əlavə etdik. Onu əvvələ əlavə etsək, maşın yenə arxaya doğru hərəkət edəcəkdir. Viktorina. Biz sizinlə Viktorina keçiririk. Sizin məqsədiniz 4 suala cavab verməkdir.
Hər bir sual cizgi filmi və skriptdən ibarətdir. İlkin qiymətlərin təyin olunması üçün hansı əmrin çatışmadığını müəyyən etmək lazımdır. Dəftərdə sualların və cavabların nömrələrini qeyd edin. Əgər cavab doğrudursa, müsbət işarəsi, əgər cavabınız yanlışdırsa, mənfi işarəsi qeyd edəcəksiniz. Ən çox müsbət işarəsi toplayan qalib gəlir. Sual 1. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Görün, 2. Gizlən, 3. 2 saniyə gözlə. Cavabımız əlbəttə ki, 1. Gəlin izahımıza baxaq. Dovşanın skriptinin əvvəlində görün əmrini əlavə etmək lazımdır. Əks halda təkrar işə salma zamanı dovşan səhnədə görünməyəcək. Qayda, əgər səhnədə nəyisə gizlədiriksə, skripti işə salmazdan əvvəl onun görünməsi üçün bu əmrləri əlavə etməyi unutmayaq. Yaxud əksinə, gizlədilmiş obyekti göstərmişiksə, onu gizlətməyi unutmayaq. Sual 2. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Görün. 2. Ölçüsünü 100% təyin et. 3. Keç x-i mənfi 139, y-i 183. 4. 2 saniyə gözlə. 5. Növbəti libas. 6. Libasına dəyiş. Cavabımız 2 və 3. İzahımıza baxaq. Metroid skriptin əvvəlinə ölçünü təyin et və keç x, y əmrlərini əlavə etmək lazımdır. Çünki Sprite-ın ölçüsü və vəziyyəti dəyişir. İlkin qiymətlər təyin olunmasa, təkrar işə salınma zamanı ölçüsü olduğu kimi böyük qalacaq. Qayda Sprite-ın ölçüsünü dəyişiriksə, ilkin qiymətləndirməni təyin edirik. Ölçünü 10 qədər dəyiş, ölçünü 100% təyin et. Əgər Sprite-ın vəziyyəti dəyişirsə, onun ilkin qiymətinə qaytarırıq. 1 saniyə x, y nöqtəsinə üz deyiriksə, onda onun ilkin qiymətləndirilməsi keç əmrlərini təyin edirik. Sual 3. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Otaq fonuna dəyiş. 2. Təbiət fonuna dəyiş. 3. Şalvar libasına dəyiş. 4. Şort libasına dəyiş. Burada cavabımız 1 və 3. Sprite-ın skriptinin əvvəlinə libasına dəyiş, eləcə də səhnə üçün fon skriptinin əvvəlinə fonuna dəyiş əmrləri əlavə edildi. Belə ki, işə salmazdan əvvəl onların ilkin qiymətləri təyin olunmalıdır. Qayda Sprite-ın libasını dəyişiriksə, ilkin libası təyin edirik. Sprite-ın fonunu dəyişiriksə, ilkin fonunu təyin edirik. Sual 4. Skriptdə hansı əmri əlavə etmək lazımdır? 1. Növbəti libas 2. Keç əmrləri 3. Dönmə tərzi Cavab 3. Dön 180 dərəcə Sprite-ın skriptin əvvəlinə, istiqamətinə dön əmri əlavə edildi. Çünki maşın Sprite-i mayenlik bucağı dəyişir. Qayda, Sprite hərəkət istiqamətini döndəririksə, ona ilkin qiymətləndirmə təyin etməliyik. Yekun nəticə, müsbət işarələrinizi sayın, neçə doğru cavabınız var. Platformada iş. Biz platforma tapşırıqlarını mars.algoritmika.az saytında yerinə yetiririk. Layihənin necə işləndiyinə baxın. Diqqət edin, dalğıc Sprite-ı hər dəfə işə salınma zamanı eyni bir marşrutla üzür. Hərəkət edən zamanı həmişə irəli baxır. 1. İlkin qiymətləri təyin edirik. Sizə skriptdə bir neçə hissə verilib. Onların hamısı bir skriptdə birləşdirmək lazımdır. Əvvəlcə, ilkin qiymətlərin təyin edilməsinə cavabdeh olan əmri tapın. 2. Skripti sona qədər yığın. 3. Skripti nümunədəki kimi işləməsini təmin edin. Buradan biz, birinci bizə verilmişdi ki, ilkin qiymətləri tapın. Biz yaşıl bayrağa klikləndə ilkin qiyməti təyin elədik. Sonra ardıcıllığı təmin elədik. Yaşıl bayrağa klikləyirik. Biz görürük ki, bizim cizgi filmimiz tapşırıqda göründüyü kimi düzgün bir şəkildə hərəkət edir və biz yoxla düyməsinə klikləməklə tapşırığımızı düzgün şəkildə həll elədiyimizi görürük. Hansı skript pişir?
şeyin bir nöqtəsindən iki nöqtəsinə keçməsinə kömək edəcək. Buradan görürük ki, yaşıl bayrağa kliklənəndə keç x-i mənfi 100, y-i mənfi 100, 1 saniyə x-i 200, y-i 100 nöqtəsinə üz əmri bizdə doğrudur. İlkin qiymətlərin təyin edilməsi. Gəlin, cümləmizi tamamlayaq. Skript elə işləyir ki, təkrar işə salınma zamanı oyun və cizgi filminin sujeti dəyişmir. Proqramları və onların növlərini uyğunlaşdırın. Hər bir proqramın nə etdiyini yadınıza salın və onun adını lazım olan növün qarşısında yerləşdirin. Baxırıq, Blocknote, mətin redaktoru, Paint, grafik redaktor, Scratch, proqramlaşdırma dili, Google Chrome isə browser. İlkin qiymətləndirmənin təyin etmək üçün skriptdə hansı əmr çatışmır? Bayraq kliklənəndə ildırım 1 saniyəlik peydi olur və yox olur. Biz sizinlə dedik ki, əgər biz gizlən əmrindən istifadə etmişiksə, ilkin qiymət təyin etmək üçün biz görün əmrindən istifadə edəcəyik. Şar aşağıdan yuxarıya doğru uçmalıdır. Lakin təkrar işə salma zamanı o yuxarıda qalır, aşağıya doğru yer dəyişmə etmir. Skriptdə hansı əmri əlavə etmək lazımdır? Əlbəttə ki, skriptdə keç x-i mənfi 7, y-i mənfi 107 əmrini əlavə etməliyik. Çünki biz burada şarın yerini dəyişmişdik. Şarın yerini dəyişdiyimizə görə biz ona ilkin qiymətləndirmə təyin etməli idik. Diqqətli olun, məhz lazım olmayan qurğuları qeyd edin. Burada USB flash kart və monitor. Gəlin bu tapşırığımıza baxaq. İlkin qiymətləri təyin etmək lazımdır. Sprite-ın görünməsi. Baxaq görək, skriptimizdə biz gizlən əmrindən istifadə etmişik və ya görün. Xeyr. Ona görə biz xeyr qeyd edirik. Sprite-ın mövqeyi. Biz burada mövqeyi qeyd etmişik. Xeyr. Sprite-ın ölçüsü. Qeyd etməmişik. Ona görə xeyr yazırıq. Sprite-ın libası. Bəli qeyd edirik. Çünki biz burada növbəti libas təyin etdiyimizə görə ilkin qiymətləndirmə təyin etməliyik. Sprite-ın hərəkət istiqaməti. Xeyr. Dönmə tərzi. Bəli. Çünki dön 15 dərəcə əmrindən istifadə etmişik. Fonun dəyişilməsi. Xeyr. Çünki biz fonunu dəyiş əmrindən istifadə etməmişik. Dərsin yekunlaşdırılması. Biz bugün sizinlə ilkin qiymətləndirmənin təyin edilməsi, parametrlər, görünüş mövzuları ilə tanış olduq. Özünüzü viruslardan qoruyun, maskalardan istifadə edin, əllərinizi isə tez-tez yuyun. Diqqətiniz üçün minnətdaram.